Məktəbdə infeksion xəstəliklər tez-tez yayılır? Bəli. Məsələn, özümdə şəxsən, məndə də çox tez-tez olur da. Ətrafında belə birini eşitmişsən ki, yaşların arasında və yaxud oxuduğun məktəbdə kimsə qızdırmaya görə, infeksion xəstəliyə görə dünyasını dəyişsin? Bizim məktəbdə başqa siniflərdə eşitmişəm, amma adını zadını bilmirəm də, yəni. Amma belə eşitmişəm, bəli. İndi özüm hələ qripəm. Bəs belə olanda müəllimlər demir ki, məktəbə gəlməyin? Deyir, amma dərsləri buraxmaq olmur da. Belə bir şey eşitmisiniz ki, tanışlarınızdan və yaxud da yaxın ətrafınızdan bir nəfərdən ki, qızdırmaya görə, infeksion xəstəliyə görə uşaq dünyasını dəyişsin? Əslində, sosial şəbəkələrdən oxumuşuq, televiziyada eşitmişim. Eşitmişəm ki, keçmişlərdə belə xəstəliklər olub, epidemiyalar olub. İndiki dövrdə qəribədir. Şirvan şəhərində 9 yaşlı uşaq qızdırmadan dünyasına dəyişib. Ev şəraitində müalicə alan az yaşlı xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Xatırladaq ki, son zamanlar az yaşlılar arasında geniş yayılan qızılca səbəbindən də bir neçə uşaq baş verən virus və bakterial infeksiyanın ağırlaşmasına görə həyatını itirib. Xüsusən bağça və məktəb yaşlı uşaqlarda yuxarı tənəffüs yolu infeksiyaları, bağırsaq infeksiyaları yaxud yoluxucu infeksiyon xəstəliklər daha çox rast gəlinir. Virus infeksiyaları daha çox gördüyümüz infeksiyalardır və bu zaman qızdırmanın 72 saat təqibi ödənilir. Təbii ki, bu müddətdə qızdırmalar arası interval qısalarsa, yaxud qızdırmanın şiddəti artarsa həkim müayinəsi lazımdır. Yaxud qızdırma 72 saatı keçərsə, intensivliyi eyni qalarsa, simptomlarda öskürənin şiddətlənməsi artarsa, və yaxud da ki, qulaqda ağrı bizim infeksiyaya qoşularsa, yanaşı olaraq qarında ağrı, sidikdə göynəmə bu kimi hallar baş verərsə, mütləq pediatr müayinəsi lazımdır. Və bu kimi hallarda xəstəlik bakterial infeksiyada da ağırlaşa bilər. Sepsis, meningit və s. kimi ağırlaşmalar ola bilər. Və bunlar uşağın həyatı üçün ciddi təhlükə törədib, hətta ölüm belə səbəbi gətirə bilər. Virus infeksiyası təkcə uşaqlarda deyil, böyüklərdə də müşahidə olunur. Həkim-terapevt Adil Qeybulla bildirir ki, bu cür infeksiyaları COVID-19 peyvəndi olunmayan şəxslər ağır keçirir. COVID-19 pandemiyası bitsə də epidemiya hələ davam edir. Epidemik ocaqlar davam edir və omikron ştamının mutasiya variantları da davam edir. Ona görə də COVID-lə xəstələnmə halları indi də var və ölüm halları da qalmaqdadır. Bundan başqa COVID fonunda immun sisteminin təlatümlərinin yaranması, ayrı-ayrı xəstəliklərin fəallaşması, müxtəlif virusların çoxalması, soyuqdəymə virusların artması və buna bağlı soyuqdəymələr biz çox rast gəlirik. Hesab edirəm, bütün bunlar hamısı biraz da normal vaksinasiyanın olmamasına bağlıdır. O ki, qaldı vaksinasiya və onun ziyanları haqqında, xüsusilə ölüm halları haqqında bu fikirlərə, bunlar tamamilə cəfəng fikirlərdir, əsassızdır. Əksinə, vaksinasiya olmasaydı, pandemiya bəlkə də indi də davam edir və daha ağır nəticələrə gətirib çıxara bilərdi. Araşdırmamızdan məlum oldu ki, son zamanlar yayılan infeksiyanın əsas simptomları şiddətli ağrı və yüksək temperaturdur. Bu kimi hallarda vaxt itirmədən həkimə müraciət etmək lazımdır ki, ağırlaşma ölümlə nəticələnməsin.